31 Mart soyqırımının 103-cü il dönümü ilə bağlı Quba soyqırı memorial kompleksində anım mərasimi keçirilib. Mədəniyyət naziri Anar Kərimovun iştirak etdiyi tədbirdə iştirakçılar Quba soyqırı memorial kompleksində nümayiş olunan sənədlər və faktlarla yaxından tanış olub. Quba soyqırımı memorial kompleksində 19 bölmədən ibarət muzey ekspozisiyası barədə qonaqlara Azərbaycan, Rus və İngilis dillərində məlumat verilir. 100 il bundan qabaq erməni qəsbkarları, vəhşilləri, bunun daşnaqları bu addım atdılar və 90-cı illərin deməli əvvəllərində də yenə də Azərbaycana qarşı təcavüz olundu, Azərbaycan torpaqları işğal olundu, Qarabağdakı dinc insanlarımıza qarşı qətliamlar törədildi, Xocalı soyqırımı edildi. 44 günlük deməli müharibə zamanı Azərbaycan ordusu həmin deməli torpaqlarımızı düşmən tapdağında olan torpaqlarımızı azad etdik və bir daha da bütün dünyaya da göstərdi ki, bu vəhşiliklərin sonu bununla nəticələnir. Tədbirdə müharibəni, soyqırımı əks etdirən filmlərin çəkilməsi məsələsinə toxunan nazir bildirib ki, bununla bağlı planlar var və işlərə artıq başlanılıb. Zəfər Müzeyinin inşasına gəlincə isə möhtəşəm bir kompleks və muzey olacaq. Dünyada bəlkə də unikal bir yer olacaq və yenə də məqsədimiz ondan ibarətdir ki, necə ki bu Quba memorial kompleksi bizim üçün bir yaddaşdır, qan yaddaşıdır. O Zəfər Muzeyi də bizim üçün bir qürur və necə deyirlər, gələcəyə nikbinlik ilə baxmaq bir yaddaş olacaq. Nazir həmçinin işğaldan azad edilmiş ərazilərdəki muzey və abidələrin bərpası barədə də məlumat verib. Birinci Ağdamdan başlayırıq. Ağdamda Canan Prezidentin də elan etdiyi Açıq Səmada İşğal Muzeyinin deməli layihələndirməsi prosesindəyik. Beynəlxalq ekspertlər də bu sahəyə cəlb eləmişik. Məqsədimiz də ondan ibarətdir ki, Açıq Səmada olan bir muzeyi deməli maksimum səviyyədə təqdim edə bilək ki, insanlar deməli bu dağıntıların miqyasını və erməni vəhşiliyinin və erməni xislətini o həmin o abidələrdə görə bilsinlər. Mədəniyyət naziri həmçinin bildirib ki, Molla Pənah Vaqifin Şuşadakı məqbərəsinin təmiri yayda başa çatacaq. Şuşada bu il Xarı Bülbül festivalı da keçiriləcək. Sadət Ayazqızı, Aygün Əliyeva, Zümrüd İbrahimova, ATV xəbər.